Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov tikinti işlərinin başa çatması ilə bağlı vəziyyət öyrənmək məqsədi ilə Qazaxda məcburi köçkünlər üçün salınan yaşayış kompleksində olub. Ərazidə 10 ədəd 4 mərtəbəli, 300 mənzilli binalar tikilib. Bundan əlavə 220 şagird yerlik məktəb binası, 50 yerlik uşaq bağçası, tibb məntəqəsi, ATS binası da inşa edilir. Yaşayış kompleksi qaz, su, müasir istilik sistemi və elektriklə tam təchiz olunub. Baş nazirin müavini Əli Həsənov ərazidə aparılan son tamamlama işləri ilə yaxından tanış olduqdan sonra inşaat işlərini aparan tikinti şirkətləri rəhbərlərinin fikirlərini dinləyib. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.